Ermənistanın Xarici İşlər Naziri Edvard Nalbandyanın dini mərasimdə iştirak adı ilə işğal altındakı Kəlbəcər rayonuna getməsi təxribatdır. Xarici İşlər Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Hikmət Hacıyev CBC-yə müsahibəsində belə deyib. Bildirib ki, Nalbandyanın səfəri Ermənistanın danışıqlar prosesində iştirak etməklə əslində beynəlxalq ictimaiyyəti aldatmağa çalışdığını bir daha sübut edir. Bu bir daha onu sübut edir ki, Ermənistan bu kimi təxribatçı və təhrikəçi addımlarla regionda vəziyyəti gərginləşdirmək məqsədi güdür və Ermənistan tərəfi regionda sülhün bərpa olunması istiqamətində çalışmaq əvəzinə bu kimi təxribatçı addımlara əl atır ki, bunlar da kompleks şəkildə qiymətləndirilərək Ermənistanın danışıqlar prosesini pozmaq siyasətinin bir elementi kimi nəzərdən keçirilir. Hikmət Hacıyev bildirib ki, erməni nazir dini mərasimdə iştirak etməklə tarixi və dini saxtakarlığa siyasi don geyindirməyə çalışır. Ermənilərin Qandazar adlandırdığı məbəd Azərbaycana məxsusdur və Ermənistanla heç bir əlaqəsi yoxdur. Ermənistan tərəfinin Qandazar adı ilə təqdim etdiyi dini məbədin Ermənistan Qriqoryan kilsəsi ilə heç bir əlaqəsi yoxdur. Bu, Alban Xristiyan məbədi olaraq Azərbaycan Respublikasının Kəlbəcər rayonunda orta əsrlərdə inşa edilmişdir və ümumiyyətlə Azərbaycanda mövcud olan Alban Xristiyan mədəniyyətinin bir tərkib hissəsidir. Erməni tarixşünaslığı da və dini mütəxəssisləri də bu abidənin Erməni Qriqoryan kilsəsindən nə dərəcədə fərqliyini izah etməkdə bugün də acizlik çəkirlər. Politologlar da erməni nazirin səfərini növbəti təxribat kimi qiymətləndirirlər. Siyasi ekspert Rasim Musabəyev hesab edir ki, Nalbandyanın işğal altındakı Kəlbəcərə səfəri məqsədli xarakter daşıyır. Onun Ermənistanın özündə sıfıra bərabər hörməti var. Sadəcə olaraq onun da ora gedməsi, müdafiə nazirin gedməsi, bu bir Azərbaycana sataşmaqdır. Onların bütün istəkləri ki, Azərbaycanı hansısa bir hövsələdən çıxardaraq bir səhv addım atıb öz canlarını qurtartmağa olmayacaq. Biz əlimizi necə onların boğazlarında tutmuşuq və saxlayacaq. Provokasiyalar edirlər, nə edirlər, etsinlər. Azərbaycan torpaqlarını dərk etməyəncə Ermənistan, onun rəhbərliyi sakit yaşamaq imkanı əldə etməyəcək. Qeyd edək ki, Ermənistanın Xarici İşlər Nazirinin işğal altındakı Kəlbəcərə səfəri Prezident İlham Əliyevin Soçidə Rusiya Prezidenti Vladimir Putindən görüşündən bir gün əvvəl baş tutub. Rəsmi Bakı Dünya Birliyini Ermənistan rəhbərliyinin təxribatçı əməllərinə və danışıqlar prosesinə zərbə vuran addımlarına göz yummamağa çağırır və rəsmi Yerevana təzyiq göstərilməsinin vacibliyini vurğulayır. Günay Yelmarqızı, Nailə Həsənova, Seymur Quliyev, CBC.